Dur getireyim. Gülşen dur demirəm sənə. Gülşen, ana qurban. Nə danışmışdıq biz? Dur mənim balam, ağıllı qızım. Ərindən çıxın gelinə bizə. Mən sənə getməyəcəm. Gülşen! Nədir? Hə? İndi də əlimi qolunu bağlayacaqsan? Hə? Hə dələ də? Dedə, dedə, öldürərəm səni. Düş qabağıma. Davut, Davut, belə olmaz. Nə qarışma. Davut, eləmə. Əli çəkəm açın. Davut!